Böyük Britaniyada hökumət məktəblərdə şagirdlərin mobil telefondan istifadəsini qadağan edəcək. Bu barədə xarici kütləvi informasiya vasitələri məlumat yayıb. Qeyd olunub ki, şagirdlərin tənəffüs vaxtı da mobil telefondan istifadə etməsi qadağan olunacaq. Qeyd edək ki, Böyük Britaniyanın Təhsil Nazirliyi ölkədə 12 yaşlı və daha böyük uşaqların 97%-nin mobil telefonunun olduğunu. Məşğidlərin mobil telefondan istifadəsini qadağan edən məktəblərdə təhsilin keyfiyyətində nəzərə çarpan irəlləyişin müşahidə olunduğunu bildirib.